Ramazan-ı Ramazanımız olmasın inşallah. Gəlin yenə görüşə bildiyimizdə inşallah. İnşallah. Can sağlığı hamımız arz edir inşallah. Ramazan-ı gözəl bir ay bilərəm. Sevinib gözyaşım üzə alaram. Buz tutan güzgümü bu ay uyaram. Gözyaşımla ürək tozu silərəm. Ramazan ayını oruz tutaram. Korkusundan kıyametin kurtaram. Ömrümü mən uduz maram gözəlim, öz həyatımda nəfsimi udaram. Gözətlə bu sayağım, özün ol bu köməksizün dayağım. Yüzü qara qonaq gəlib qapıla, mehribanlar bağışlayar qonağım. Buyurubdur bizə Rəsulullah, oruc olsun bu ayda xəlqumla. Yazılıb Qurana bağışlanacaq, hər kimin hər günahı var vallaha. Elhamdülillah.